Salam əziz həmkarlar, mən bugün sizə müəllimlərin işə qəbulu müsabiqəsinin ikinci mərhələsi olan müsahibədə verilə biləcək suallar və onların ətraflı cavabları ilə sizi tanış edəcəm. Zəhmət olmasa kanalımıza abunə olub, videolarımızı bəyənib, həmçinin paylaşmağı və şərh yazmağı unutmayasınız. Görək, müsahibədə nə tip suallar verə bilərlər? Müsahibədə sizə deyə bilərlər ki, dünyanın 7 möcüzəsi deyəndənə başa düşürsünüz və yaxud da dünyada neçə möcüzə mövcuddur? Dünya tarixində, məsələn, kitaba düşən neçə möcüzə var? Yəni, bu tip sual verə bilərlər. Dünyanın 7 möcüzəsi deyəndə Misir piramidalarının, Semiramidanın asma bağları, Olimpdə Zevsin heykəli, Artemida məbədi İzmirdədir, Rodoslu Kolos abidəsini, İskəndəriyyə mayakını, Halikarnas mavzeliyini göstərə bilərik. Burada da qeyd eləmişəm ki, antik dünyada inşa edilən Misir piramidaları, İskəndəriyyə mayakı, Babilin asma bağları, Efes Artemis məbədi, Rodos heykəli və Bodrum mavzeliyi adlı 7 bina, bunlar 7 möcüzəyə aiddir. Və bunlar müxtəlif müəlliflər tərəfindən insanın etdiyi inanılmaz strukturlar olaraq möcüzə deyə adlandırılır. Bəli, yəni hər kəsin edə bilməyəcəyimi deyim, o dövrdə bəzi imkanlar olmadığı təqdirdə bu formatda bu cürə işlər görə bildiklərini möcüzə adlandıraraq tarixə salmışdılar və binaların möcüzə olmalarının səbəbi dövrün texnikalarına və imkanlarına görə böyük səylər tələb eləməsidir. Bəli, dövrün texnikasında, yəni dövr o dərəcədə texnika o dövrdə o qədər inkişaf etməməsinə baxmayaraq bu cürə möcüzələri yaradıblar və möcüzələr çox antik müəllifin və ziyalısının marağını, yəni çox antik müəllifin və ziyalısının marağını çəkmiş və bir çoxunun səyahətə çıxmasını təmin eləmişdir. Bəli, ona görə də hal-hazırda turizm deyəndə, yəni turistlər əsasən turizm sahələri deyəndə bu 7 möcüzənin, 7 yerin adı ön planda olmuş olur. Çünki müəlliflərin, ziyalıların marağını çəkir. Bu həmən yerlər və bu strukturları yığan yazarlar binaların xüsusiyyətlərini çox vaxt duyaraq yazmışlar. Yəni gedib onu görərək, tədqiq edərək onu araşdırmışlar və məlumatların bir qismi mübahisəlidir. Nəyə görə mübahisəlidir? Çünki hər bir yazar fərqli cürə yanaşıbdır və bugün yeni kəşflərə və strukturlara görə yeni 7 möcüzə siyahları nümayiş olunmuşdur. Bəli, yəni ildən ilə də dəyişə biləcək bir struktur var və bu yazılanlar antik dünyadan bəri bilinən antik dünyanın 7 möcüzəsi olaraq tanınır. Və müasir dünyada yeni möcüzə siyahları hansılardır? Bayaq dediyimiz 1. Misir piramidaları, Misirdə yerləşir. 2. Semiramidanın asma bağları, İraqda yerləşir. 3. Olimpdə Zevsin heykəli, Olimpiya, yəni Yunanıstanda yerləşir. 4. Artemida məbədi, Türkiyədə yerləşir, İzmirdə. 5. Rodoslu Kolos Yunanıstanda yerləşir, Rodosda, Rodos şəhərində. 6. İskəndəriyyə mayakı Misirdə yerləşir, İskəndəriyyə şəhərində və 7. nəhayət Türkiyədə Bodrumda yerləşir, Halikarnas mavzeliyi adlanır. Sonra keçək buradan nəyə? Gəldik buradan gənclik dövrü hansı aralığı əhatə edir? Sizə müsahibədə belə sual verə bilərlər ki, gənclik deyəndə hansı yaşı nəzərdə tutusuz? Bunun cavabı belə olmalıdır ki, uşaqlıq və yetkinlik arasında olan yaş dövrü gənclik dövrü adlanır. Deməli, gənclik dövrü hansı yaşlar əhatə edir? 18-35 yaşı əhatə edir. Uşaqlıq və yetkinlik arasında olan yaş dövrümüz bu cür adlanır. Sonra sual verə bilərlər ki, təmayülləşmə nədir? Ümumiyyətlə, təmayülləşmədə yəni Azərbaycanda mövcud olan qanunvericilikdə şagirdlərin meyilləri, maraqları, potensial imkanları nəzərə alınır və müxtəlif təmal istiqamətləri üzrə onları göndərilir. Yəni, humanitar sahə olar, texniki sahə olar. Yəni, təmayülləşmə o deməkdir ki, onların bacarıqlarına uyğun. Məsələn, riyaziyyat təmayüllü məktəb, ingilis dili təmayüllü məktəb. Yəni, bunlar onu göstərir ki, onları hansı istiqamətlə gedə bilərlər.
deyə vurğulanır burada. Və təmayülləşmənin 4 istiqamətdə aparıldığı vurğulanır və təmayüllər üzrə bölgü, riyaziyyat, iqtisadiyyat, texniki, humanitar, habelə təbiət fənləri üzrə də bölünür. Yəni, istəyən riyaziyyat üzrə gedər, istəyən iqtisadiyyat üzrə, istəyən texniki, istəyən humanitar və təbiət fənləri də həmçinin var. Demək olar ki, bütün fənlər burada cəmlənmişdir. Yəni, hər təmayülləşmə istiqamətin içində müəyyən fənlər mövcuddur və təmayülə cəlb olunacaq şagirdlərin kontingenti müəyyənləşir və onların valideynləri ha belə özləri ilə söhbətlər aparlar. Yəni, öz başına olmur. Uşaqların öz fikirləri, valideynlərin fikirləri ön planda olur və onların istəyinə əsasən bu təmayül istiqamətinə onları göndərirlər. Bəs təmayülləşmədə əsas məqsəd nədir? Şagirdlərin məhz seçdikləri fən sahəsinə marağı və istedadının olmasıdır. Yəni, onun marağı, istedadı nəyədirsə, onu o istiqamətə yönləndirmək təmayülləşmənin əsas özəyini təşkil edir. Bəs təmayülləşmə şagirdlərə nə verəcəkdir? Təmayülləşmə şagirdlərə daha keyfiyyətli təhsil almaq imkanı yaradacaq. Çünki onlar artıq maraqları olan, maraq dairələrində olan potensial imkanların çatdığı sahə üzrə irəliləməyə davam edəcəklər. Və bu siniflər üçün xüsusi tədris planı və proqramlar tərtib olunur. Bəli, bunlar üçün xüsusi olur. Ümumi məktəblərdə istifadə olunan yox. Təmayülləşmədə xüsusi tədris planı olur və xüsusi proqram əsasında onlara dərs keçirilir və həmin tədris planı təmayüldən asılı olaraq 8-10 fəndən ibarət olaraq formalaşır və şagirdlərin seçdiyi təmayül fənlərlə yanaşı, fiziki hazırlığı, gənclərin çağırışa qədər olan hazırlığı, xarici dil, informatika kimi fənlər ölkə komponenti kimi nəzərdə tutulmaqla tədris ediləcəkdir. Yəni onlarda belə deyək, əsas fənlər keçirilir və əlavə olaraq hərbi dərsi, xarici dil, informatika kimi fənlər də keçirilə bilər. Lakin təmayül fənləri üzrə dərs saatı daha çox olur. Bəli, yəni ingilis dili təmayülü üzrə həftənin hər günü ingilis dili keçirilir, digər fənlər az keçirilir. Və yaxud da riyaziyyat təmayülü üzrə riyaziyyat dərsləri çox keçirilir, digər fənlər az keçirilir. Məsələn, adi sinifdə burada da qeyd eləmişəm. Məsələn, adi sinifdə riyaziyyat həftədə 4-5 saat keçilirsə, təmayül üzrə siniflərdə 8-9 saat keçiləcək. Şagirdlər meyl, maraq göstərdik sahə ilə məşğul olacaqlar. Bu da onların ali məktəbə hazırlaşmalarına, ümumiyyətlə repetitor hazırlığının qismən aradan qaldırılmasına təsir edəcək. Yəni, onlar öz istədikləri sahə üzrə biliklərini artırdıqca müəllim yanına hazırlığa getmək istər-istəməz minimuma enmiş olacaqdır. Və bu istiqamətdə bizim araşdırmalarımız da mövcuddur, burada qeyd eləmişəm. İndiyədək pilot təmayül siniflərin məzunlarının ali məktəbə qəbul nəticələri təhlil olunmuşdur. Yəni, bu təmayülləşmə üzrə nəticələr analiz olunmuşdur və həmçinin valideynlər, məktəb rəhbərləri ilə söhbətlər əsasında deyə bilərik ki, tam da olmasa təmayül siniflərin təşkili repetitorluğun qarşısının alınmasına mühüm əhəmiyyətə malikdir. Nəyə görə belə deyirlər? Çünki onunla təmayülləşmə əsasən 10-11-ci siniflərə əhatə edilir. Təmayülləşmədə artıq onlar gedəcəyi ixtisaslara sahəni bilirlər və o sahədə məktəblərdə dərslər keçirilir və hazırlığa getmək də arxa plana atılmış olur. İndi bu nə dərəcədə düzgündür, nə dərəcədə əməl olunur deyə bilmərəm. Çünki hazırlığa getməsə, yəni uşaqların hazırlığa getməsə, məsələn 10 nəfərin 9 hazırlığa getməsə, biri getsə, istər-istəməz o bir dənə daha ön plana çıxar. Çünki məktəblərdə hələ ki bu təmayülləşmə tam formada oturuşmayıb. Çünki oturuşması üçün mütləq şəkildə uşaqların da ora adaptasiyası lazımdır. Mən demirəm ki, müəllimlər dərs keçmir. Əlbəttə keçirlər. Sadəcə uşaqların beynində, valideynlərin beynində o formalaşıb ki, uşaq hazırlığa getməsə, uşağın yadında heç nə qalmayacaq. O baxımdan vurğuluyuram və əlbəttə zaman keçdikcə bunun təsiri də daha çox ola bilər. Bəli, əlbəttə bayaq dediyimiz kimi o da zamanla formalaşacaq bir şeydir. Təmayülləşmənin tətbiq edildiyi pilot məktəblərin məzunlarının ali məktəbə qəbul göstəriciləri 70-80%-dirsə, bəzi məktəblərdə 90-100% olaraq formalaşır. Yəni faiz nisbəti də yüksəkdir və təmayül siniflərinin təşkili repetitorluğun, yəni hazırlığın müəyyən mənada aradan qaldırılmasına təsir göstərir. Lakin təmayül yaradılan kimi bunun tamamilə repetitorluğa son qoyacağı hökmü verilməsi demək deyildir. Yəni şagirdin bildiyindən artıq öyrənmək ehtiyacına heç kim mane ola bilməz. Şagirdin tədris proqramından artıq öyrənmək istəyinin qarşısını ala bilməli. Bəli, təmayülləşmədə sadəcə uşaqları bacardıqları maraq dairələrində olan sahəyə yönləndiririk və hazırlığa da gedib onu daha da təkmilləşdirə bilər. Və hər bir şagird dərsdən sonra əlavə olaraq istər repetitor, istər də internet vasitəsilə biliyini artıra bilər. Sadəcə təmayülləşmədə əsas məqsəd nədir? Şagird məktəbdəki dərsin hesabına başqa yerə getməsin. Biz şagirdin dərs saatına
məktəbə gəlməməsinə görə məktəbə gəlməməsinə qarşı mübarizə aparmalıyıq. Yəni uşaq hazırlığa gedir, məktəbə gəlmir. Təmayülləşməni də ona görə formalaşdırıblar ki, uşaq məktəbə gəlsin. Yəni onların hazırlıqda keçdiklərini məktəbdə də keçsinlər. Və şagird nə qədər istəsə əlavə məlumat əldə edə bilər, amma məktəbdəki tədrisin hesabına yox. Yəni məktəbdəki tədrisin hesabına yox nə deməkdir? Məktəbdə təmayülləşmə sahəsi üzrə müəyyən olunan bilikləri əldə edəndən sonra istər hazırlığa da gedə bilər. Amma yəni əlavə materialları məktəbdəki tədris hesabına deyəndə, yəni hazırlığı öz hesabına, yəni öz ödənişini ödəyib gedir. Məktəb hesabına yox, onu nəzərdə tuturlar. Sonra keçək yeni suala. Yeniyetmə dövrü hansı yaşları əhatə edir? Yeniyetmə də 11-12 yaşdan 14-15 yaşa dək olan müddəti əhatə edir. Orta məktəbin 5-ci, 8-ci sinif şagirdləri bu kateqoriyaya daxildirlər. Lakin yeniyetməlik dövrünün başlamasına və qurtarmasına dəqiq sərhəd qoymaq mümkün deyildir. Müxtəlif amillərin təsiri altında həmin yaş dövrü 1 il tez və ya gec başlaya bilər və ya da 1 il tez və ya gec başa çata bilər. Yəni 11-12 yaşdan başlayıb 14-15 yaşa dək olan müddəti əhatə edir. Bu da 5-8-ci siniflərin aralığını tutur. Yeniyetməlik dövrü həqiqətən də çox kritik yaş dövrüdür uşaqlar üçün. Ona görə də uşaqların ehtiyatlı olmaq, ehtiyatlı davranmaq və ən əsası sevgi göstərmək lazımdır. O dövrdə uşaqlara nə qədər çox sevgi göstərsəz, yəni limit, sərhəd daxilində, çərçivə daxilində olmalıdır. Valideynlərə səsən, yəni valideynlər sevgi göstərməlidir ki, uşaqlar sevgini başqa yerdə axtarmasınlar. Sonra Dağlıq Qarabağla bağlı BMT-nin hansı qətnamələri var? 4 qətnamə var. 1. 1993-cü il 30 aprel 822 nömrəli qətnamə, bu Kəlbəcərə aiddir. 1993-cü il 29 iyul 853 nömrəli qətnamə Ağdama aiddir. 1993-cü il 12 oktyabr 874 nömrəli qətnamə Qubadlıya aiddir. Və 1993-cü il 14 noyabr 884 nömrəli qətnamə bu da Zəngilana aiddir. Yəni bunu müsahibədə həddindən artıq çox verirlər. Dağlıq Qarabağla bağlı BMT-nin hansı qətnamələri var? Deməli, 1993 30 aprel, 1993 29 il, 1993 12 oktyabr, 1993 14 noyabr. 1993 30 aprel hansı oldu? Kəlbəcər 822 nömrəli qətnamə. 1993 29 il hansı oldu? Ağdam 853 nömrəli qətnamə. 1993 12 oktyabr hansı oldu? Qubadlı 874 nömrəli qətnamə. Və nəhayət 1993-cü il 14 noyabr hansı oldu? Zəngilan 884 nömrəli qətnamə. Sonra sizə sual verə bilərlər ki, əgər şagirdinizin imtahanda 2 alma ehtimalı varsa nə edərdiniz? Yəni uşaq imtahanda 2 alacaqdır. Siz bunda hansı tədbiri görərsiniz? Bunu müəllim əvvəlcədən bilməli və qarşısını almaq üçün əvvəlcədən şagirdə bacardığı qədər elm baxımından dəstək olmalıdır ki, zəif qiymət almasın. Çünki heç bir şagird birdən-birə 2 ala bilməz. Bu şagirdi düzəltmək zaman tələb edir. Bunun üçün də müəllimin ilin başlanğıcından etibarən uzun zamanı var. Buradakını oxudum, indi bunu açıqlama verim. Yəni burada sizə deyə bilərlər ki, sən uşağına 2 yazdın. Niyə 2 yazdın? Yəni əgər uşağın 2 alma ehtimalı varsa, sən buna nə edirsən? Müəllim çalışmalıdır ki, müəllim birdən-birə görə bilməz ki, o uşaq 2 alır. Müəllim əlbəttə ki, zamanla onu müşahidə eləyə görür ki, bu uşaq zəifdir və müəllim çalışmalıdır ki, uşağın həmən dərsdə differensial təlim tətbiq eləsən, uşağın marağına uyğun, qabiliyyətinə uyğun, potensial imkanına uyğun dərsi qursun, onun marağı ön planda olsun. Olsun ki, uşaqda da maraq yaransın. Çünki savadsız uşaq yoxdur. Hər bir insanın savadı, ağlı, dərrakəsi var. Müəllim çalışmalıdır ki, ona yol tapsın. Və uşağı həmən yol haricinə gətirdikdən sonra onun bacardığı istiqamətdir. Yəni, bacaracağı qədər, məsələn, çalışmanı versin, onu oxumağa sövq eləsin, dərs oxumağa sövq eləsin. O zaman uşaq 2 yox. Bir az müsbət qiymət ala bilər. Yəni, müəllim, hər şey həqiqətən də müəllimdən asılıdır. Müəllim nə qədər uşaqda həvəs yaratsa, demirəm ki, uşaq, belə deyim də, saf sudur, sudan çıxmış qaşıqdır, belə deyək. Uşaqda da səhv ola bilər, ancaq müəllim həqiqətən də maraq yaradacaq əsas kriteriyadır. Müəllim əsas uşaqda potensial imkanına uyğun onu istiqamətləndirməyə bacarmalıdır ki, o qiyməti ona verməsin. Məsələn, elə müəllim var ki, başından eləmək üçün 2 yaza bilər, amma siz çalışmaq lazımdır ki, müəllim uşağa zaman versin, vaxt tanısın, desin ki, sənin yəni ilin əvvəlindən başlayaraq uzun zamanımız var, sən bu zamanı dəyərləndirib daha da yaxşı nəticə göstərə bilərsən və müəllim də onu daima izləməlidir. Sonra gəldik, maddi irs nədir, qeyri-maddi irs nədir deyə bizə sual verə bilərlər.
İçəri şəhər, Qız Qalası, Şirvanşahlar Sarayı, Atəşgah, bunlar hamısı bizim maddi, mənəvi, maddi, mədəni irslərimizə aiddir. Özür istəyirəm, mənəvi dedim. Maddi, mədəni irslərimizə aiddir. Yəni bizim irsimiz deyəndə maddi, mədəni irs, yəni mədəniyyətimizin maddiyyatla, yəni hazırlanan maddiyyat nə baxımdan? Yəni hazırlanıbdır. Maddi baxımdan hazırlanıb. Maddi vəsaitlərdən istifadə olunubdur. Mədəniyyətimizin, irsiyyətimizi özündə əks elətdirir. Bu da İçəri şəhər, Qız Qalası, Şirvanşahlar Sarayı, Atəşgahı buna misal göstərə bilərik. Bəs qeyri-maddi irslərə nəyə misal göstərə bilərik? Buna da qeyri-maddi nədir? Yəni pulla alınmayan, pulla hazırlanmayan, yəni maddi vəsait istifadə olunmayan. Aşıq sənəti, Novruz bayramı, muğam, tar, kamanca, kəlağay, bunlar hamısı bizim qeyri-maddi irslərimizə aiddir. Deməli, maddi irsimiz nələr oldu? İçəri şəhər, Qız Qalası, Şirvanşahlar Sarayı, Atəşgah. Olar və Şirvanşahlar Sarayı 2000-ci ildə UNESCO-nun Ümumdünya Mədəni İrsi siyahısına da salınmışdır. Qeyri-maddi irslər isə hansılardır? Tar, kamança, aşıq sənəti, Novruz bayramı, muğam, kəlağay və s. misal göstərə bilərik. Və nəhayət sonuncu sual, milli mənəvi dəyərlərimiz haqqında nə deyə bilərik? Milli dəyərlərimiz bunlardır. Dinimiz, mədəniyyətimiz, folklorumuz, muğamımız, musiqimiz. Bax, çox önəmli suallardır bunlar. Bundan hər il bundan sual verirlər. Milli dəyərimiz hansılardır? Dinimiz, mədəniyyətimiz, folklorumuz, muğamımız, musiqimiz. Bəs mənəvi dəyərlərimiz hansılardır? İnsanın özünə xas olan keyfiyyətlər. Yəni ədalətli olması, vətənpərvər olması, dürüst olması, etibarlı olması, doğru olması. Yəni insanın şəxsiyyət kimi formalaşmasında önəmli olan dəyərlər, mənəvi dəyərlərimizə aiddir. Çünki onun əgər bir insanın əxlaq normaları, inancı varsa, deməli onda bu aşağıda dediyi sadaladığımız keyfiyyətlər ədalətli olması, vətənpərvər olması, yəni müəyyən müsbət keyfiyyətlər formalaşır. Xeyirxah olması, işgüzar olması, intizamlı, mərd olması, qətiyyətli olması, səbirli olması, böyüklərə hörmət eləməsi, cəsarətli olması, özünə əl ala bilməsi, bunlar hamısı mənəvi dəyərlərə aiddir. Deməli, milli dəyərlərimiz oldu. Dinimiz, mədəniyyətimiz, folklorumuz, muğamımız, musiqimiz, mənəvi dəyərlərimiz oldu. İnsanın özünə xas olan keyfiyyətlər. Dürüst olması, etibarlı olması, ədalətli olması, vətənpərvər olması, nə bilim, insani keyfiyyətləri daşıması, səbirli olması, mərd olması, intizamlı olması və s. bu kimi fikirlər olar. Uğurlar inşallah növbəti videoda görüşərik.